Mövzumuz Ramazan ayında səfər eləmək haqdadır. Ramazan ayının günləri keçsə də mövzumuz tamamlanmayıb. Çünki qeyd elədik ki, bizim seçdiyimiz fətva odur ki, şəxs Ramazan ayında zərurət olmadan səfər eləməsi haramdır. Və bu bizim seçimimizdir. Ola bilsin, kimlərsə bununla razılaşmasın. Razılaşmayan öz dəlilini təqdim eləsin. Amma dəlildən başqa poeziya, ağlaşma qurmağa lüzum yoxdur. Yəni, sən əgər müəyyən məsələ ilə razı deyilsənsə, denən ki, mənim dəlilim budur. Amma ağsaqqallıq eləmək, ağlaşma qurmaq və yaxud xəbər göndərmək, filan eləmək, bunlara lüzum yoxdur. Dəlili təqdim elə, denən bu Quran ayəsində bu şey haramdır, sənsə deyirsən halaldır. Və yaxud 12 imamdan birinin kəlamında bu şey haramdır, sən Cavid deyirsən halaldır. Mövzu belə həll olmalıdır. Yəni, belə deyək də, poeziya, şiir, qəzəllə mövzu həll olmur. Yəni, mənim nəsihətim o şəxslər ki, mənlə fikir bölüşmür, İstər tanıdığım, istər tanımadığım adamlar, yenə təkrar eləyirəm. İstər tanıdığım adamlar, istər tanımadığım adamlar. O adamlar ki, mənlə fikir bölüşmür və mənim seçdiyim rəyləri qəbul eləmir, dəlil təqdim eləsinlər və o dəlil də əgər etibarlıdırsa, səhihdirsə, məqbuldursa, tamam, qəbul eləyək. Amma başqa, belə deyək də, poeziya xarakterli məqalələr, zatlar yazmağa ehtiyac yoxdur. Yəni, uzatma, qısa. Ki, qardaş, Cəfər Sadıq belə deyir, sənsə onun əleyhinə gedirsən. Tamam, diyanaq, amma mənim saqqalım ağdır, gərək mənim saqqalıma itayət eləyəsən və yaxud mənim yaşım səndən çoxdur, gərək mənim yaşıma itayət eləyəsən və yaxud, məsələn, indi vaxtı deyil, İndi vaxtı deyil, bəs nə vaxtı vaxtı? Yəni, vaxtı sən mi təyin eləyirsən? Yəni, sən kimsən ki, vaxtı təyin eləyirsən? İndi vaxtı deyil, bəs nə vaxt olacaq vaxt? Heç şəxs özü də bilmir. Bu qısa müqəddimədən sonra qayıdırıq.